Kenomanla bir yerde görüşünüze gelmişim. Bugün birbirinden maraqlı qonaqlarımızla karşınızdayım. Kenoman deyip biz başladık. Qalibimizle beraber gideceğiz Limandra yığmağa. Buyurun. Məlik Dadaşıb. Məlik Dadaşıbdı. Girəm bəlkə düyməni bir də sıxıb yoxlayasın. Vallahi iki dəfə. Kucuma nə? Cavab verməsəz xal silinəcək. Şüb. Mənim oğlum Miranşah eşqibazlığından məşğuldur. Cavab səhvdir. Başda verilişdə mən oduramam. Sənövər xanım 0 xalından ikinci turu yekunlaşdırır. Ayıb olsun, ayıb olsun. Kinoman 7 oktyabr 21.15'te.